Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Artık bir neçə gündür ki Azərbaycan ordusunun mövqeləri Ermənistan silahlı qüvvələri tərəfindən atəşə tutulur. Son zamanlar Ermənistan tərəfinin təxribatlarının sayının artmasının səbəbi nədir? Mövzu ilə bağlı hərbi ekspert Tərlan Eyvazov bir qaza açıqlama verib. Ekspert bu gərginliyin səbəbləri barədə danışıb. Son vaxtlar cəbhədə vəziyyət gərgin olaraq qalır. Gərginlik əsasən Rus sülh məramlarının nəzarəti altında olan ərazilərdə yaşayan erməni sakinlərinin humanitar vəziyyəti ilə əlaqədar aranın qarışdırılmasından irəli gəlir. Ermənistan tərəfi bu məsələni qızışdırıb beynəlxalq səviyyədə gündəliyə çıxartdı. Amma onlar gözlədikləri nəticəni əldə etmədilər. Dünyanın aparıcı qüvvələri məsələnin sülh yolu ilə həllinin tərəfdarıdır. Çıxışlardan da göründüyü kimi dünyanın aparıcı qüvvələri məsələnin sülh yolu ilə həllinin tərəfdarıdır. Eyni zamanda bu ölkələr Qarabağ Azərbaycanın ayrılmaz hissəsi kimi qəbul ediblər. Ermənistanın geniş miqyaslı hücumu gözlənilən deyil, çünki onların bunu etməyə gücü yoxdur. Amma lokal xarakterli döyüşlərin olacağı gözlənilendir. Azərbaycan tərəfi isə buna tam hazırdır. Ermənistan tərəfi sülh prosesini əngəlləməməlidir. Eyni zamanda danışıqlara səy göstərməlidir. Azərbaycan heç bir güzəştə getməyəcək. Görünən odur ki, Paşinyan iqtidarı bir addım irəli, iki addım geriyə gedir. Bundan əvvəlki razılaşmalara əməl edilmədiyi halda Azərbaycan heç bir güzəştə getməyəcək. Ağdam-Xankəndi yolu həmin region üçün açıqdır. Heç bir beynəlxalq təzyiq yolun istədikləri kimi istifadəsinə imkan verməyəcək.